Salam Hürmet Tabunatçılar, hamımızı hoş gördü. Bir tane isti var, baş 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 baş. İsti dedi istiye, dəhşət. Əsr bağ vaxtıdır, bağ sezonudur. Hürmetli izleyici, hamımızı salamlayıram. Bilgədən, Bilgəhə gəlmişik. Bəli, Bilgədə 4-cü dalanda özü də dənizə o qədər yaxındı ki. Yani elə dalandan gir, düz bağın həyətindəsiz valla. Bağ çəkilişinə gəlmişəm, 2 mərtəbə, 5 otaq, 6 sotun içində tikilib, hörmətli izləyici, 6 sot. İçində mebel də var, yani əqqabı çıxar, gir bağ evinə. Vəssalam. Bax, evin həyətindəyik, görürsünüz. Operatör çək, deməli, pultla açılan darvaza. Girən kimi, burada nədir? Mangalnədir, mətbəxidir, yay mətbəxidir, mangalxanası da buradadır. Həyətində özünün ayrıca sanuzili, yəni həm ayaq yolusu, həm hamamı var. Qabaq hissədə bisetkadır, gördüyünüz kimi. Bu da ki nədir? Baseyn. Bəli, baseynin nə yeri var? Çəkilişdən sonra girib çiməcəyik. Kim alsa, yəni üzürü saydı da. Baseyn yox, çiməyəcəm, yaxşı, yaxşı. Hə, deməli, bağımız keyfiyyətlə tikilib. Aşağıda monolitdir, mərtəbə arası da monolitdir, 170 kvadrat metrdir. Neyniyək, operator? Həyətini çəkirsən də, bax, çək, bax, həyəti budur. 6 sotdur. Zabura piçik deyil, məsafə var. Əncil ağacı var həyətində. Məndə, deməli, belə deyək, abunəçilərim yazır ki, nə bilim, baxca, nə bilim, bağın şeyi olar həyəti. Bəs bunu nə adlandıraq? Dənizin yanında 80 metr məsafə prospekt yola. Oradan da haradasa dənizə 300-400 metr. Yəni, bağdır da bura. Bağ, 4-cü dalı yola yaxın. Qiyməti videonun açıqlama bölməsində yazılacaq, hörmətli izləyicilər. Sənədi kupçadır. Torpağın çıxarışı var, yəni kupçadır. Kim olsa Allah xeyr versin. Neyiniyə, qalxaq? Gedə görsədək evimizi. Havaya bax, hava vurur mənə. Çək, çək, həyətin çək. Çək, böyrün başında çək. Hələ balkonuna da çıxacaq. Balkondan dəniz görsənir, hörmətli izləyicilər. Yəni, yerinə görə söhbət yoxdur. Dördüncü dalan lap yaxındır. Yəni, özünüz də bax, kim gəlsə bu bağaya baxmağa, özü də görəcək ki, çox yaxındır. Həddindən artıq yaxındır. Hörmətli izləyicilər, burada torpağın sotu 35-40 minə yaxındır. Yəni, əgər bilmək istəyirsinizsə, onu da sizin nəzərinizə çatırıram, 35-40 minə yaxın. Çünki dənizə çox yaxındır. Özü də ki, biz Bilgədəyik, Krotni zonadır, başqa yerdə də öyrəyik. Hə, kim alsa Allah xeyir versin. Koridor hissəsindəyik, hörmətli izləyicilər. Baxın, görürsünüz, bura mətbəxdir. Mətbəx və qonaq otağı kimi düzəldiblər. Mətbəx studiya. Mətbəx mebili var, qaz plitəsi var, aspirator var. Xaladilniki. Xaladilniki də var. Pərdəsi var, kondisioneri var. 170 kvadrat, çox gözəl təkdir. Dənizə yaxındır, hörmətli izləyicilər. Dənizə yaxındır. Özünüz indi görəsiniz, indi ikinci mərtəbədən balkondan. Mən çəkib sizə göstərəcəm onu. Daha doğrusu, operator çəkib göstərəcək, mən də danışacam. Bəli. Hə. Çəkdim bu otağımızı. Hörmətli izləyicilər, burada, deməli, qoy operator da gəlsin. Yataq otağıdır birinci mərtəbədə. Burada da gördüyünüz kimi lüstrası var, tül var, dekor. Hazır əqqabınızı çıxardırsınız, gəlirsiniz bağ evinə, alırsınız, bəssiz olam. Çünki içində hər şey var. Kimsə indi özü üçün başqa mebel quraşdırmaq istəsə, yəni ev sahibi əşyalarını da qoyur, əşyaları ilə bir yerdə satır. Özü də, yəni əşyaları da paçlı demək olar ki, istifadə olunmayıbdır. Özünüz də görürsünüz.
Burada deməli birinci mərtəbədə özünün sanuzeli var. Aksesuarlar da hamısı yer bir yerindədir. Yəni çatışmayan bir şey yox. Gedəyin indi ikinci mərtəbəyə. İkinci mərtəbədə də mən sizi göstərəcəm 3 dənə otağımızı və balkona çıxacağıq inşallah. Hörmətli izləyicilərim, ikinci mərtəbədəyik. İkinci mərtəbədəki qonaq otağıdır. Baxın. Yataq dəsti var, özünün ayrıca sanuzeli var, içində hər şey və geniş nə boyda qarderobu var, hörmət. Qarderob, qarderob. Görün, nə boyda qarderobu var. Bura nə qədər istəsəniz paltar yığa bilərsiniz. Hörmətli izləyicilər, gəlin, operator gəl bura, bir dənə zəhmət olmasa. Kameranı ver mənə zəhmət olmasa, yaxınlaşdırın, mən çəkeyim. Hörmətli izləyicilər, baxın, bax fikir verin, görün. Baba yaxınlaşdırıram, baxın diqqətlə. Baba görürsünüz, dənizdir. Ərazi tam yaşayışlıdır, dənizdir yani. Hə, indi də girək, o birisi otaqlarla tanış olaq. Hə, çəkdim, görsətdim. İndi də gəl, o birisi otaqlarla mən tanış eləyim. Çəkdim, dənizi göstərdim. Deməli, sanuzel, qarderob. Bəh, burada nə qəşək külək gəlir, nə qəşək, nə gözəl. Əla, bilissimo. Qarderobunu çəkdik, dərin qarderobu var. Burada deməli, obşi, ümumi sanuzeli. Hörmətli izləyicilər, bu bir otağıdır, balaca yataq otağıdır, baxın. Və hörmətli izləyicilər, mən buna deyərdim ki, uşaq yataq otağı. Çünki kravatlardan birinir ki, uşaq otağıdır. Buyurun, zəng eləyin, aşağıda göstərilən nömrə, mənim nömrəmdə əlaqə saxlayın. Qiyməti videonun aşağı hissəsində, yəni açıqlama bölməsində yazılacaq. Gəlin alın, təmiz bilgəhin havası ilə nəfəs alın, hörmətli izləyicilər. Hə. Xoşunuza gəldi bağımız. Bir dənə bəyənin düyməsini basın, video roliki bölüşün. Butəmlaş kanalına dəstək olun. Kim alsa Allah xeyir versin, olmayanlara da belə bağ qismət eləsin. Sağ olun, hörmətli izləyicilər. Bugünə bu qədər.